Bismillahirrahmanirrahim. Salam değerli izleyiciler. Hoş gördüm her birinizi. Ayeden mesajlar verilişinde Allah'ın lütfuyla yeniden sizlerin xidmətindeyim. Bugün qeyd etmək istediğim ayet Ali İmran suresinin 31. ayəsidir. Allah Teala buyurur bu ayədə ki: "Qul in kuntum tuhibbunallah fattabi'uni yuhibbukumullah ve yaghfir lakum zunubakum." Vallahu gafurur rahim. Aziz Allahımız bu ayədə buyurur ki: "De peyğəmbərə buyurur ki: "De, əgər Allahı sevirsinizsə, in kuntum tuhibbunallah fattabi'uni, mənə tabi olun ki Allah da sizi sevsin və yaghfir lakum zunubakum və sizin günahlarınızı bağışlasın." Vallahu gafurur rahim. Allah bağışlayandır və mehribandır. Bu ayənin tərcüməsi idi, qeyd elədim. Bu ayənin bizlərə verdiyi mesajlar nələrdən ibarətdir? Dəyərli izləyicilər, ilk mesaj bundan ibarətdir ki, hər bir iddia əməl vasitəsilə sübuta yetir. Yəni, hər nəyi iddia edirsənsə, görək ona əməlinlə sübuta yetirəsən. Allaha eşq və məhəbbətinin olmasını iddia edən şəxsin ilk əlaməti onun, belə deyə, Allahın elçilərinə, Hz. Peyğəmbərə tabi olmasıdır. Allahın övləyalarına itaət eləmək bir növ Allaha olan imanın göstəricisidir. Belə deyə, Hz. Peyğəmbərin əməli, sözü və onun sükutu da höccətdir və gərək itaət edilsin. Əgər Allahın sevgisinə ehtiyac duyursansa, onun rəsulunun sünnəsinə əməl etmək lazımdır. Bəli, bu ayənin verdiyi ilk mesajı idi. Ayənin ikinci mesajı nədən ibarətdir, dəyərli izləyicilər? Əməldə süst olan insan, ikinci mesaj bundan ibarətdir ki, əməldə süst olan insan elə məhəbbətində də süstdür. Belə deyək, əgər Allaha məhəbbətin olmasını deyirsənsə, gərək o əməlində aşkar edilsin, aşkara çıxsın. Bir insan deyirsə ki, mənim Allaha məhəbbətim var, gərək o əməldə bir uza verilsin. Yəni, məhəbbət zəif və heç bir nişanəsi olmayan sevgidən ibarət deyil ki, onun nişanələri gərək insanın əməllərində özünü bir uza versin. Əsl məhəbbətin əməli əlamətləri var. İnsanın məhəbbəti əsildirsə, həqiqidirsə, onun əməli, belə deyək, əlamətləri var və o öz sahibini sevdiyi ilə birləşdirir. Və onun yolunda, yəni Allahın yolunda çox çalışmağa sövq edir. Bunun da səbəbi aydındır. Səbəbi odur ki, çünki insan hər hansı bir şeyi onda olan kamala görə sevir. Məsələn, bir şəxsdə elm var, mən onda olan elmə görə ona, belə deyək, insan onu sevir. Və insan da Allahı ona görə sevir ki, Allah bütün kamilliklərin mənbəyidir. Allah bütün kamilliklərin mənbəyi olduğuna görə insan Allahı sevir, Allaha məhəbbət bəsləyir. Belə deyək, bu da şübhəsizdir ki, kamilliklərin mənbəyi olan Allahın təlimləri də kamildir ki, insan gərək, belə deyək, kamil olmaq istəyirsə, inkişaf eləmək istəyirsə, Allahın o təlimləri nə eləsin? İcra eləsin. İnsan ki, belə deyək, kamil olmaq, inkişaf eləmək aşiq idi ki, təkamilə getmək istəyir. Necə ola bilər ki, bu təlimlərdən insan boyun qaçırır. Əgər kimsə ilahi təlimlərdən boyun qaçırırsa, bu, belə deyək, onun eşq və məhəbbətinin həqiqi olmamasına bir növ dəlalət edir. Bir şey də qeyd edeyim ki, başdan ayağa bəzən görürsünüz bir insan günah içində, günah içindədir və o insanlar görürsünüz bəzən qəlblərinin Allah, Peyğəmbər, Əli eşqi ilə belə deyək, dolu olduğunu iddia edirlər, yaxud da ki, eşq və məhəbbətin yalnız qəlbdə olması və onun əməllə heç bir əlaqəsinin olmamasını iddia edirlər, buna etiqad bəsləyirlər ki, bu da İslam məntiqindən çox-çox uzaqdır. Bir şey də qeyd edeyim ki, əgər insan Allaha qarşı itayətsizlik edirsə, itayətsizlik edir və bununla yanaşı Allahı sevdiyini iddia edirsə, bu biraz təəccüblüdür. Əgər bu sevgi həqiqi olsaydı, dəyərli izləyicilər, o Allaha itaət edirdi. Yenə qeyd edeyim ki, bu o demək deyil ki, ümumiyyətlə insan Allahı heç sevmir, istəmir, amma bu sevgi, bu məhəbbət, belə deyək də, həqiqi deyil. Həqiqi olsa, onda insan bir növ Allaha itaət edər ki, bu ayənin verdiyi ikinci mesaj idi. Üçüncü mesaj, dəyərli izləyicilər, nələrdən ibarət, nədən ibarətdir? Ən üstün mükafat mənəvi mükafatdır.
insanlara maddi mükafatlar da olabilir, ama en üstün mükafat manevi mükafatdır ki, müminler için en üstün mükafat belə deyə, Allah'ın sevgisi ve onun merhametine layık olmaqdır müminler için. Ayet-i keçir, yuhibbukumullah ve yaghfir lakum zunubakum. Bu ayet ki, bu cümle ki deyir ki, eğer Allah'ı sevsəz ve bu sevginin bir növ əlamətləri de sizin əməllərinizdə təzahür etsə, yani bunu əməldə göstərsəz, Allah da sizi sevər. Yani siz Allah'ı sevsəz və əməllərdə de bunu göstərsəz, təbii ki, Allah da sizi sevər və Allah sizi sevəndən sonra insanla Allah'ın arasında, belə deyək, yəni münasibətlərində Allah'ın sevgisinin əlamətləri üzə çıxar. Ne olar? Deyir ki, yağfir lakum zunubakum. Sizin günahlarınızı Allah bağışlayar və öz rəhmətini sizə şamil eləyər. Bəli, dəyərli izləyicilər, bu da ayənin üçüncü mesajıydı ki, sizlərə çatdırdım. İnşallah Allah Teala bizləri onu sevməyi və ona itaat eləməyi nəsib etsin.